Salam əziz izləyicilər. Məhəmməddə 230 içində 4 otaqlı ev evi satılır. Ev əsas yola 100 metr məsafədə yerləşir. Bu evin həyəti altı qarajdır. Qarajla evin arası monolit betonda gördüyünüz kimi. Yəni tək qarajla yox, ümumilikdə evin bütöv altı hissəsi monolitdir. Ev 120 kvadratdır. Bura evin giriş hissəsi. Gördüyünüz kimi aboyları xüsusi zövqdən seçilib və vurulub. Bu evin mətbəxdir. Burada yataq otağıdır. Ən balaca yataq otağı burada. 3.50-3. Necə keçirik qonaq otağına. Bura qonaq otağıdır. 4.20-nin 6.20 yəri bura. Qiyməti 68 min manat deyin. Yəni kimə maraqlı olsa yəqin ki videoya sona qədər baxacaq. Bir daha geldim, sənət tərəfi kopçadır. Bu digər yataq otağı. Bu yataq otağı 5.4-dür. Burası da evin sonuncu yataq otağı. Bu yataq otağı 4.450-dir. Bir daha qeydim, real alıcılara qiymətləndirmə ediləcək. Burada Hamtoyt'da gördüyünüz kimi bir qədər digər evlərin Hamtoyt'dan səsidir, yəni genişdir burada. Bir daha qeydim, qiyməti 68 min manatdır. Real alıcılara qiymətləndirmə ediləcək.